Ölkədə elmin inkişafı, o cümlədən populyarlaşdırılması və cəmiyyətdəki tanınması üçün çox böyük işlər görülməlidir. Problemin həlli yolları Bakıda keçirilən elm festivalında axtarılıb. Bu sahədəki kadrların azlığı da önə çəkilib. Elm sahəsində əldə edilən nailiyyətlər o qədər də ürək açan deyil. Elm adamları ümidlərini Azərbaycan 2020 gələcəyə baxış konsepsiyasına bağlayıblar. İnnovativ tutumlu, elmi tutumlu, ixraz potensialının gücləndirilməsinə yönələn məhsul və xidmətlərin istehsalı hələ o qədər də kifayət deyil. Amma lakin bunun üçün böyük imkanlar yaradılmışdır. İnnovativ sahibkarı gücləndirmək üçün Azərbaycan özəl şirkətlərinə maliyyə dəstəyinin verilməsi üçün xüsusi fondlar yaradılmışdır. Dünyada gündəlik olaraq elmə trilyonlarla dollar xərclənir ki, bunun da çox böyük hissəsi özəl sektora sərf edilir. Milli Elmlər Akademiyasının prezidenti Akif Əlizadə informasiya-kommunikasiya texnologiyaları sahəsindəki kadr azlığına diqqət çəkir. Problem olaraq kadr elmdə də, təhsildə də qalmaqdadır. Çünki elmlə təhsil vəhdət yaradır, siz yaxşı bilirsiniz. Və elmlə təhsilin vəhdətindən gələn çətinliklər əlbəttə elmdə də hiss olunur. Akif Əlizadə hesab edir ki, güclü gənc elmi elita yaradılmalıdır ki, qarşıdakı 30 ildə Azərbaycan elmi inkişaf etsin. Tək dövlətin dəstəyi ilə elmin inkişafına nail olmaq mümkün deyil. Start, mən bugün bu kürsüdən nazirliklərə, biznes qurumlarına müraciət edirəm ki, elmə himayəçilik etsinlər. Statın sonu. Ayşə İsazadə, Elvin Hacıəliyev, Bakı.